dostlar, Laza Kuzum marşrutunda hərəkət edirik və Laza kəndinə çatırıq. Burada bu yolun hər yeri çox möhtəşəm. Bura xüsusilə əla bir yeridir. Hava da bugün qəşəngdir bizim bəxtimizdən. Bütün yarısı da gəlir və sizə çay göstərəcəmdir. Sənə tərəf çox getmək, uşaq bu tərəfə. Niyə? Para bir diğer sahte dehşet sahte. Tabi çok muhteşem kalın yaşam. Subat kenarı üzeri ve ağaçta bir bölüm kalınması yaşam. Muhteşem bir ağaçta da. Bu da bu kadar. Karda da şahlandı.